Avqustun 5-i Laçın rayonunda çətin relyefli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən sıldırım qayalardan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları Əskər Xudiyev Samir Səmədoğlu və Əskər Əliyev Tahir Çingizoğlunun üzərinə düşüb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə Əskər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində vəfat edib. Müxtəlif bədən xəsarətləri almış Tahir Əliyevin vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar aparılır.